Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Gündəm az xəbər verir ki, Yeni Sabah Azı məlumatına görə, həkim infeksionist Nigar Əliyeva bununla bağlı açıqlamasında bildirib ki, koronavirusun omikron ştamının çox yüksək yoluxdurucu xüsusiyyəti var. Hətta virusun yoluxduruculuğu o qədər yüksək, inkübasyon dövrü o qədər qısadır ki, bir neçə gün hətta sutqa ərzində yoluxmadan sonraki kliniki əlamətlər dərhal üzə çıxır. Nəzərə alsaq ki, asimptomatik və kliniki əlamətləri çox zəif olan vətəndaşlar yaxma verməyə ehtiyac duymurlar, onda yoluxmanın daha çox olduğu aşkar olar. Yetdikcə yoluxma sayındakı rəqəmlərin artacağı da gözlənilir. Ona görə də vətəndaşlar cüzi zökəm və ya hər hansı bir kliniki əlamət hiss edəndə özlərini təcrid etməli, kollektiv arasına çıxmamalıdırlar. Xəstəlik yüngül keçir, demək olar ki, ağırlaşmalar çox az müşahidə olunur.